Salam əziz şagirdlər, bugün biz sizlə biolimitlərlə tanış olacaq. Siz şəkildə nə görürsünüz? Çəyirtkə otla qidalanır, qurbağa çəyirtkə ilə qidalanır, ilan qurbağa ilə qidalanır və nəhayət qartal ilanla qidalanır. Bəli, bu qida zənciridir. Artıq biz təbiət dərsində bu mövzu haqqında məlumat keçmişik. Burada belə bir sual ortaya çıxır. Qida zəncirində hansı maddələrin ötürülməsi baş verir? Bu maddələr hansı elementlərdən təşkil olunur? Və nəhayət, bu maddələr canlı orqanizmdə hansı funksiyanı yerinə yetirir? Biz bu mövzuyla tanış olduqda bu sualların hamısına cavab tapacağıq və dərsin sonunda bu suallara bir daha qayıdacağıq. Canlı orqanizmləri təşkil edən maddələr. Canlı orqanizmlərin əsas hissəsini su təşkil edir. Müxtəlif canlı orqanizmlərdə suyun kütləcə miqdarı fərqli, təqribən 55-90% olur. İnsan bədənində kütləcə 60-65% su təşkil edir. Canlı orqanizmlərdə həmçinin zülallar, yağlar, karbohidratlar və digər maddələr də mövcuddur. Bu maddələr bitki və heyvan orqanizmlərindən əmələ gəlir. İnsan bu maddələri heyvan və bitki mənşəli qidalardan qəbul edir. Zülallar və yağlar, karbohidratlar insan bədənində əsas enerji mənbəyi olub, əzələlərin, toxmaların, dərinin, tüklərin və sümüklərin bir hissəsini təşkil edir. Bioelementlər Canlı orqanizmlərdə olan maddələrin tərkibinə 70-dən çox element daxildir. Bu elementlər bioelementlər adlanır. İndi gəlin insan orqanizmini təşkil edən əsas maddələrlə tanış olaq. Bunlar su, yağ, karbohidratlar və zülallardır. Suyun hidrogen və oksigen elementlərdən təşkil olunduğunu artıq bilirik. Yağlar və karbohidratlar da karbon, hidrogen və oksigen elementlərindən ibarətdir. Zülallar isə karbon, hidrogen, oksigen elementlərindən başqa əlavə olaraq azot və digər elementlərdən də təşkil olunmuşdur. İnsan gündə orta hesabla 2 litr su içməlidir. Qəbul etdiyi qidalar, zülallar, yağlar və karbohidratlarla zəngin olmalıdır. Canlı orqanizmlərdə gəlin baxaq görə bu elementlər kütləcə nə qədər miqdardadır. Oksigen 65%, karbon 18%, hidrogen 10%, azot 3%. Canlı orqanizmlərdə olan bu maddələrin tərkibində həmçinin kalsium, fosfor, kükürt, magneziyum, dəmir, mis, sink, natrium, kalium, yod, xlor, flor və s. elementlər də olur. İnsan və heyvan orqanizmində bu elementlərdən kalsium və fosforun miqdarı digərlərindən daha çox olur. Buna səbəb, sümüyün və dişlərin əsas hissəsinin tərkibində kalsium və fosfor olan müxtəlif maddələrin varlığıdır. Bioelementlərin funksiyaları və qida rasionu Canlı orqanizmləri təşkil edən elementlərin miqdarının normadan az olması insan orqanizmində müxtəlif fəsadlara, xəstəliklərə səbəb ola bilər. Məsələn, kalsium və fosfor çatışmazlığı sümüklərin və dişlərin inkişafını ləngidir, sərtliyini azaldır. Magneziyum çatışmazlığı insanın zehni fəaliyyətini ləngidir. Sink çatışmazlığı insanın böyüməsini ləngidir, sinir sistemini gərginləşdirir. Kükürt çatışmazlığı dərinin, saçların zəifləməsinə səbəb olur. Dəmir çatışmazlığı isə qanın tərkibinə təsir edir. İnsanın qəbul etdiyi qidaların tərkibində onun üçün zəruri elementlər kifayət qədər olmalıdır. Məsələn, kalsiumlu qidaları daha çox qəbul etməliyik ki, hansı ki şəkildə siz bu qidaları görürsünüz. Sink daha çox dənli bitkilərin tərkibində, kalium daha çox zoğal və s. gilə meyvələrin tərkibində, dəmir isə daha çox qan gətirici qidaların tərkibində rast gəlinir və ən əsası magneziumda balığın dəniz məhsullarının tərkibində daha çox rast gəlinir. İndi gəlin, biz artıq dərsin əvvəlində verdiyimiz suala bir daha cavab verək. Qida zəncirində hansı maddələrin
Hansı maddelerin ötürülmesi baş verdi? Gəlin bu suala cevap verin. Hansı maddeler idi? Bəli, bitkilərdə gedən fotosintez prosesi nəticəsində əmələ gələn üzvü maddə olan glikozanın, bəli, karbohidratın ötürülməsi baş verir. İndi gəlin ikinci suala cevap verək. Bu maddələr hansı elementlərdən təşkil olunmuşdur? Cavab, bu maddələr karbon, hidrogen, oksigen, azot elementlərindən təşkil olunmuşdur. Və nəhayət üçüncü sualımız. Bu maddələr canlı orqanizmlərdə hansı funksiyanı yerinə yetirir? Zülallar, yağlar və karbohidratlar insan bədəninin əsas enerji mənbəyidir. Uşaqlar, demək biz nə etməliyik? Qidalarımıza fikir verməliyik. Canlı orqanizmlərdə olan bütün elementlərin əhəmiyyətini nəzərə alaraq, biz öz qida rasionumuza çox diqqət etməliyik ki, hər zaman sağlam olaq. Diqqətinizə görə çox sağ olun. Gələn dərsimizdə görüşənədək. Hələlik.